Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuhi Abdullayev ilə birgə Qəbələ rayonunda özünü məşğulluq proqramı çərçivəsində şəhid ailəsi və qazilər üçün yaradılmış müəssisə və təsərrüfatlara baxış keçirib. Vətən müharibəsinin şəhidi İsmail Kərimovun atası Abbas Kərimov üçün yaradılmış iriboynuzlu heyvandarlıq təsərrüfatı, Vətən müharibəsi əlili Nicat Ədilli üçün yaradılmış dönərçilik fəaliyyəti üzrə kiçik müəssisə, Vətən müharibəsi əlili Ayaz Səfərlinin həyat yoldaşı Könül Səfərli üçün yaradılmış arıçılıq təsərrüfatı nəzərdən keçirilib. Nazir bildirib ki, Prezident İlham Əliyevin tapışırığına əsasən vətən müharibəsindən sonra şəhid ailələri və müharibə iştirakçıları ilə bağlı geniş miqyaslı dəstək işləri aparılır. Bu işlər çərçivəsində həmin kateqoriyalara aid 8000 şəxs aktiv məşğulluq proqramına cəlb edilib. O cümlədən 5500-dən çox şəxs özünü məşğulluq proqramı ilə əhatə olunub. 2500-dən çox şəxs isə münasib işlə təmin edilib. Qəbələ rayonunda bu ilin ötən dövründə daha 250 nəfər özünü məşğulluq proqramına cəlb olunaraq kiçik ailə təsərrüfatlarını yaradıb.